Innoland İnkubasiya ve Akselerasiya Mərkəzi. 2018-ci ildə fəaliyyətə başlayan bu mərkəzin məqsədi Azərbaycanda və ölkə xaricində özəl sektorun inkişaf etdirilməsi və bu hərəkatın genişləndirilməsindən ibarətdir. Mərkəz startapçılara müxtəlif xidmətlər təklif eləyir. Startapçıların iş prinsiplərini öyrənmək üçün onların fəaliyyət sektoru ilə tanış olduq. İlk müsahibimiz mərkəzin rezidenti olan Taskilt startapının təsisçisi Nəriman Qaraxanidir. Taskilt ümumiyyətcə zəngin portfolio yaradaraq uğurlu kariyera qurmaq istəyən tələbə və məzunlar üçün yaradılmış bir platformadır. Biz burada müxtəlif praktik proqramlar təşkil edərək, əsasən təcrübə proqramları, intensiv kurslar, hakatonlar təşkil etməklə onlara bir portfolio yaratmaq üçün bir şans veririk və bu portfolioları ilə özlərinin səhifələrini şirkətlərlə paylaşa bilirlər. Həmçinin eyni zamanda biz platformaya şirkətlərə giriş veririk ki, o şirkətlər də öz vakansiyalarına uyğun kadrları bizim platformamızdan axtararaq tapa bilsinlər. Biz de bu formada böyle bir imkan yaradı. Her bir tələbə, gənc özü üçün sərbəst şəkildə bizdə Taskilt platformasında səhifə yarada bilir. O səhifəni öz haqqında həmi özü məlumatlar daxil edə bilir. Paraleldə də hər hansısa bir təcrübə proqramında və yaxud intensiv bir kurslarda iştirak edərək orada verilmiş tapşırıqları həll etməklə səhifəsində əks olunur. Bu da müəyyən mənədə bir evidence-based CV deyirlər. O görülmüş tapşırıqlar artıq şirkətlərə giriş kimi biz verir. Oradan daxil olub o tapşırığın icra olunma səviyyəsini oradan izləyə bilirlər. Ki bir şəxs haqqında qərar verərkən ki bu hər hansı bir proyektdə iştirak edib, proqramda iştirak edib, bu proqramı hansı səviyyədə icra edib, bunu oradan görə bilirlər. Paraleldə biz bir hədəf kütləsi olaraq bizim məktəblərə yönəlik bir eyni sistem olaraq məktəblər yönəlik proqramımız da ayrı bir bəli, əsasən də son 8-9-11 sinif yuxarı sinif uşaqları üçün də bir proqramlar təşkil edir. Amma bunu biz başqa domen adı altında qeyd edirik. Yəni birinci növbədə onu fokuslamaq lazımdır ki, yeni nəsil uşaqlar artıq başqa şeylər istəyirlər. Onların təhsil sistemlərindən də istədikləri yeni İran uşaqları, bəli, onlar daha çox əyləncə istəyirlər və əllə toxuna bilən şeylər istəyirlər. Ona görə bizim yaratdığımız sistemdə məhz buna fokuslanmış ki, bu təhsil sistemində yenilik gətirməkdir. Ki bu uşaqlar daha tapşırıqlar eləyərək, daha əyləncəli metodlarla praktik bilikləri əldə eləmiş olsunlar ki, onlar əli görə bilsin o bilikləri. Çünki ancaq nəzəriyyə artıq dövrü gedibdir, artıq praktik olaraq tətbiqat yerini görməyincə o biliklərin o qalıcı olmur. Və dolayısıyla bizim bu yaratmış olduğumuz sistem Taskilt məsələsi üçün uşaqlar özləri portfolio yaratmış olurlar eyni zamanda. O portfolioyla məktəb illərindən artıq hansısa bir layihələrə qoşulmaqla gələcəkdə top universitetləri öz səhifələrini, öz portfoliyalarını göndərə bilər ki, baxın bu mənəm, bu məktəb illərincə bəli, onun üçün ona evidence-based CV deyirlər ki, belə bir o CV səni təmsil edir, səni sübut edir ki, sən bu bacarıqları bilirsən. Yəni, onun məktəb bir xronologiyasıdır, tarixçəsidir ki, məktəb illərdən bu necə aktiv olubdur, necə praktik tapşırıqlar edir. Yəni, bizim təhsil modelimiz müəyyən mənada belə desək yarar, mümkündürsə ki, bu praktik tapşırıqlar etməklə hansısa əlinə tutula bilən layihələr mövcud olsun. Ki, bu layihələrdən artıq böyük top universitetlərə rahatlıqla gedə bilsinlər, özlərini sübut etsin ki, bax bu mənəm, bu səviyyə, bu biliklərə sahibəm. Və belə olan tərzdə artıq hər hansısa bir repetitor yanına da getməyə bəzən ehtiyac qalmaz. Çünki artıq uşaqların bir motivasiyası var ki, mən bu illər ərzində belə bir layihələr həyata keçirtmişəm. Növbəti müsahibimiz eduaz.com startapının direktor müavini Lalə Həsənovadır. O startapın fəaliyyəti və mərkəz vasitəsilə əldə olunan üstünlüklərdən danışıb. Platforma iki hissədən ibarətdir. Həm B2C hissəsi var, həm B2B hissəsi. Yəni təlimlər video şəklində olur və platformaya satışa aktiv edilir. Platformaya daxil olduğunuz zaman siz sırf B2C hissəni görürsünüz, hansı ki təlimlər video şəklində satışa aktiv olunub. Bir də B2B hissəsi var ki, bir korporativlərlə işləyirik. Və bu korporativlərin əməkdaşları üçün bu təlimlər aktiv edilir.
Hər ikisi video şəklində təlimlərdir. Yəni, B2B-də də korporativ öz əməkdaşları üçün video təlimləri təşkil edir. Sadəcə, sırf o hissə bizdə B2C-dən görsənmir. Sırf onun əməkdaşları üçün aktiv olan hissədir. Ancaq öz əməkdaşları üçün bəli aktiv olan hissədir. Kateqoriyalara gəldikdə maliyyə, hüquq, marketing, IT, biznes, fərdi inkişaf, tədris, yəni məktəblər üçün təlimlər və digərlərini göstərə bilərik. Mütəxəssis təlimçilərlə işləyirik, hansı ki öz işlərinin peşəkarıdır və təlimlər video şəklində çəkilərək platformada yerləşdirilir. Eduaz.com platformasına daxil olaraq qeydiyyatdan keçmək lazımdır. Qeydiyyat həm platformada adi üsulla var, həm asan loginlə qeydiyyatımız mövcuddur. Həm ödənişsiz kurslarımız var, həm ödənişli kurslarımız. Hal-hazırda Anamanın mina əleyhinə qarşı, mina təhlükəsizliyinə qarşı təlimi platformada pulsuz yerləşdirilib. İşğaldan azad olunmuş ərazilərimizə gedən hər bir şəxsə lazım olan təlimdir. VoiceTalk startapının icraçı direktoru Rauf Fətullayev sistemin unikallığından danışıb. Belə ki, VoiceTalk-la müxtəlif səs və video müsahibələrini asanlıqla mətnə çevirmək mümkündür. Hal-hazırda ən məşhur xidmətimiz transkripsiyadır. Belə ki, istifadəçi ya jurnalist ola bilər, ya oxşar sahədə olan kimsə ola bilər. Məsələn, tutaq ki, interviu götürüb kimdənsə, müsahibə götürüb və ya hər hansı bir konferansın nəyinsə bir danışığıdır. Onun yazılmış səs failini yükləyir bizim sayta. Yüklədikdən sonra da orada çevir düyməsini basaraq, onu yəni süni intellektdən istifadə edərək çox qısa zaman ərzində onu mətn formasına çevirir. Mətnə çevirdikdən sonra isə onu bir Microsoft Word-ə oxşayan bir redaktorda onun qabağımıza çıxardır. Həmin redaktorda biz hər hansı bir mətnin bir hissəsini seçərək uyğun olan səsdə o yeri oxuduruq və əgər orada səhvlər varsa, onları çox tez zamanda düzəldərək artıq tam düzəlmiş mətn alırıq və onu sonradan cihazımıza download edə bilirik, endirə bilirik. Biz əslində başladıq ilk dəfə Türkiyədə satmağa, türk dili üçün sistemi istifadəyə verdik, sonra alman dili üçün də istifadəyə verdik. Yəni, əsas Türkiyədir, sonra da Almaniya və digər alman dilli ölkələr, Avropa ölkələri sistemimizi istifadə edir. Həm B2C müştərilər, həm B2B müştərilərimiz var. Həmçinin ingilis dili üçün də sistemimiz istifadə elədi və keçən ildə Azərbaycan dili üçün istifadəyə verdik sistemi. Yəni, yüksək keyfiyyətlə işləyən sistemdir. Bizlə əməkdaşlıq edən qurumlar üçün API də verə bilərik. Yəni, orada artıq daha böyük həcmli audionun çevrilməsi və s. belə daha böyük ölçülü işlərin görülməsi nəzərdə tutulur. Xatırladaq ki, Innoland mərkəzi tərəfindən 35% yerli, 65% xarici investorun iştirakı ilə 5 milyon 200 min manat məbləğində investisiya cəlb edilib.